Salam aziz dostlar, xanımlar, cənablar. Mən bildiyiniz kimi hər dəqiqə video çəkib paylaşan adam deyiləm. Amma zaman zaman insan bəzi situasiyalarla üzləşdiyi üçün məcbur olur bu cür çəkimləri edib paylaşmağa. Sözüm nədir? Qurt qapısı restoranı var. Buradan üzümü insanlara tutub demək istəyirəm ki, o restoranın qapısını açmayın. Çünki orada mütəşəkkil quldur dəstəsi toplumu var. Və bir qrup mütəşəkkil quldur dəstəsi orada insanların cibini soymaqla məşğuldurlar. Baş kəsməklə, qan içməklə məşğuldurlar. Bu təbii ki, məcazi mənada deyilir. Çünki haram pul qazanılır orada. Orada qazanılan bütün pulların hamısı haramdır. Və mən bugün ora verdiyim pulu haram eləyirəm. Haram xoşunuz olsun. Çünki siz həqiq sözün əsrin mənasında çox dəhşətli bir şəkildə necə deyim ki, çox ağır olmasın. Çox ağır sözlər deyərdim, amma demək istəmirəm. Sadəcə bilsin, niyə demək istəmirəm? Məhkəmə predmeti olmaq istəmirəm. Onu demək istəyirəm ki, insanları özümü tutub demək istəyirəm ki, o restoranın qapısını açmayın. O restoranda yenə də təkrar edirəm ki, insanların cibini soyurlar. Qan içməklə məşğuldurlar, baş kəsməklə məşğuldurlar. Bir daha təkrar edirəm, mütəşəkkil quldur dəstəsi toplaşıb ora. Başda müdiriyyəti olmaqla mənim ofisiantlarla işim yoxdur. Ofisiantların heç bir günahı yoxdur. Ofisiantlar harada, hansı restoranda işləyirlərsə, ona bizim başımızın tacıdırlar. Onlara biz həmsə hər zaman xidmətində, onlar bizim xidmətimizdə olur, biz də onlara xidmətində oluruq. Onlara hər zaman dəstəyəm, dəstək də olacaq. Amma onların heç bir günahı yox. Amma o müdiriyyət ki var, o administrator ki var orada, hələ mənim bir üstümə də şığıdılar, həm pulumu aldılar, həm də üstümə şığıdılar, az qaldılar məni öldürsünlər, zorla qurtuldum oradan, onu da deyim sizə. Mən onu demək istəyirəm ki, ora getməyin. Həm pulunuzu alacaqlar, həm də sizin üstünüzə quldur kimi şığıyacaqlar. Bax, bunu demək istəyirdim sizə. Qurt qapısı restoranı. Qəbələ mətbəxə. Qazandığınız pullar haram xoşunuz olsun.